bütün varlığımızla, bütün qanımızla, bütün canımızla qorumalı sizə söz veririk. O bir qəhrəmanlıq məktəbi yaratdı. İndi onun ardıcılları yüzlərlədir. Azərbaycanın milli qəhrəmanı Əliyar Yusifoğlu Əliyev. O 1957-ci ildə Qubadlı rayonunun Qazyan kəndində anadan olub. 1975-ci ildə orta məktəbi əla qiymətlərlə bitirərək, həmin il indiki Azərbaycan Bədən Tərbiyəsi və İdman Akademiyasına daxil olaraq oranı fərqlənmə diplomu ilə bitirdi. Hərbi xidmətdən sonra 1982-ci ildə Saransk Dövlət Universitetində müəllim işləsə də, sonralar Qubadlıya qayıdan Əliyar Əliyev burada məşqçi kimi fəaliyyət göstərdi. Neçə yarışlarda hakimlik, baş hakimlik etsə də o məşqçi olaraq qaldı. Məşqçi Əliyar Əliyevin yetirmələri isə Respublika, SSR, Olimpiya çempionları kimi Azərbaycan idmanının tarixinə yeni səhifələr yazdılar. Dünənki döyüşdə göstərdiniz, nümunəvi xidmətə görə batalyon adına, batalyonun komandanlığı adına çox təşəkkürümü bildirirəm. Ermənistanın ölkəmizə hərbi təcavüzü başlanandan Əliyar Əliyev torpaqlarımızı müdafiə edənlərin ilk sıralarında idi. Onun kişilərə məxsus qətiyyəti, qorxmazlığı ilk anlardan göründü. Neçə döyüşdən alnı açıq çıxdı. O əskərlərinin qiymətini, dəyərini bilən komandirlərdən idi. Döyüşlərdən sonra da öz əskərlərinin əhatəsində olmaq həm onun özünə, həm də əskərlərinə ruh verirdi. Müharibə davam edirdi. Erməni silahlılarının hücum planlarını iflasa uğradan Əliyar Əliyevin şücaəti nəticəsində onlarla əskərimiz ölümdən xilas olundu. Məhz Əliyar Əliyevin hücum planı nəticəsində düşmənin onlarla canlı qüvvəsi məhv edildi, hərbi texnikası qənimət götürüldü. Həmin günlərin video çəkilişlərində o belə görünürdü. Səhər də gözləsin, öbürlər də gözləsinlər, öbürlər də gözləsin səhərdə. Hamı tam hazır olsun, sərhəddə keçdi vurursunuz, sərhəddə keçdi vurursunuz. Tez trivога verirsən, hamı qalxır ava, hamı qalxır ava, sərhəddi keçən kimi vurursunuz. Necə başa düşdün, qəbul? Bunlar xalısalar görür. Keçdən göstərib, 1992-ci ilin sentyabrı Laçın rayonunun düşməndən təmizlənməsində tabor komandiri Əliyar Əliyev əməliyyat planı hazırladı. Əməliyyat planı o qədər mükəmməl idi ki, qısa müddət ərzində düşmənin 30-dan artıq mövqeyi məhv edildi. Mübaliğəsiz demək olar ki, o vaxtlar Əliyar Əliyevin qəhrəmanlığı əfsanəyə dönmüşdü. Artıq onu Qubadlı rayonunda deyil, bütün Azərbaycanda tanıyır və sevirdilər. Biz arkasında belə bir qüvvə, belə bir mənəvi dərət hiss edən Qubadlı olmadı. Qubadlının bir qarışda olsun torpağını o çirkin ermənilərə, erməni qarşılarına verməyəcək. Vətənin hər qarış torpağını təsir Qubadlının yox, vətənin hər qarış torpağını bütün varlığımızla, bütün qanımızla, bütün canımızla qorumalı sizə söz veririk. 1992-ci il oktyabr ayının 3-ü Şurunbaşı yüksəkliyi. Qanlı döyüşlərdə tabor tikanlı zəmi deyilən yerə qədər irəlilədi. Düşmən böyük itkilər verdi. Lakin ağrılı olan o idi ki, həmin döyüşdə Əliyar Yusifoğlu Əliyev qəhrəmancasına həlak oldu. Onun qəhrəmanlığı Azərbaycan dövləti səviyyəsində qiymətləndirildi. Azərbaycan Respublikası Prezidentinin 10 noyabr 1992-ci il tarixli fərmanı ilə Əliyar Yusifoğlu Əliyev ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görüldü. Digər qəhrəmanlarımız kimi onun xatirəsi də əziz tutulur. İndi Bakının küçələrindən biri onun adını daşıyır. Hər il Əliyar Əliyevin xatirəsinə həsr olunmuş idman turnirləri keçirilir. Bir sözlə, o, bugün də gənclərə örnək olması ilə Azərbaycan Respublikasına xidmət edir.